Bütün respublika ərazisində olduğu kimi 15 sentyabr Bilik Günü Xəzər Universiteti Dünya Məktəbində də təntənəli şəkildə qeyd edilib. Tədbirdə əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Daha sonra çıxış edən Xəzər Universitetinin təsisçisi Hamlet İsaxanlı yeni dərs ilinin açılması münasibətilə bütün müəllim və şagirdləri təbrik edib. Çətin yolda onlara uğurlar arzulayıb. Qeyd olundu ki, ümummilli lider Heydər Əliyevin siyasi kursunu uğurla və ləyaqətlə həyata keçirən prezident İlham Əliyev təhsilə böyük diqqət və qayğı göstərir. Diqqətə çatdırıldı ki, Xəzər Universiteti Dünya Məktəbində də şagirdlərə yüksək təhsil verilir. Şagirdlər Azərbaycan, rus və ingilis dillərində müxtəlif elmlərin sirlərinə yiyələnə bilirlər. Çıxışdan sonra ədəbi bədii kompozisiya nümayiş olundu. Sonda birincilərin ilk zəngi vuruldu. Birincilər sinifə daxil olub bir-birinə maraqlı şeirlər səsləndiriblər. First teachers, we wish you all good luck and success. Bu yolda birgə irəliləyən şagird dostlarımız, hər birinizə uğurlar arzulayırıq. Aytaç Mirsalova, Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.